Şehitlerimizə Allah rəhmət eləsin deyirəm, qazilərimizin Allah canını sağ eləsin deyirəm. Nə qədər ki burada iştirak edənlər var, hamımızdan öz minnətdarlığımı bildirirəm. Çox sağ olun, əziyyət çəkibsiniz, bu uzaqlıqda yolları gəlibsiniz. Alex, sağ ol qadın oğlum. Siz də əziyyət çəkib, oradan buraya gəlibsiniz. Qadır, sağ ol qadın oğlum. Allah atana, otura, Allah qəni rəhmət eləsin. Qazilərimizə də yenə deyirəm, uzun ömür can sağlar. Çox sağ olun və əlbəttə bugünkü tədbirimizdə qısa yığcam bir tədbir eləmişik, belə deyək, havanın isti olduğunda nəzər alıb və tədbirdə bizim gül balaların da öz sözləri var, şəhidlərimizin ruhunu şad eləmək üçün onlar şeirlərlə çıxış edəcəklər. Əvvəlcə buyursun Gültəkin. Kəfənin, bayrağın, məkanın cənnət, uca zirvələrdən baxan şəhidim, ruhun asimanda, cismin torpaqda, al qanı bu yurdunda axan şəhidim. Bildirib həddini azın köpəyə, sancdım bayrağını dağa təpəyə, büküldüm üç rənglə əlavən ipəyə, vətəni köksünə sıxan şəhidim. Ölümə sus dedin, dönmədin geri, qorudun canınla hər qarış yeri, kəstin biləyindən qanlı əlləri, düşmənin evini yıxan şəhidim. Sən xoşbəxt bəndə idin, gəldin dünyaya, ucaldın tay oldun günəşə aya. Şükür et qismətinə düşən bu paya, şimşək göylərdə çıxan şəhidim. Millətin ant yeri ocağı oldun, atanın, ananın üzağı oldun. Firuzun zülmətdə çırağı oldun, qəlbimi yandırıb yaxan şəhidim. Çox sağ ol, təşəkkür edirik. Nəzərinizi çatdırım ki, Gültəkinin səsləndirdiyi şiir Qoşaqlar icmasının üzvlərindən olan Göyçəsiz ləqəbinlə öz şeirlərini yazan Ferur Nəlimin şeiridir. Əzlərim, keçidimiz hər gün tarixə dönür. Tarixə yazılan günlərin hamısı yadda qalan olmur. Elə günlər var, onlar unudulub gedir. Elələri var ki, onlar heç vaxt unudulmur, yaddan çıxmır. Belə günləri unudulmaz edən əlbəttə qəhrəmanlarımızdır, şəhidlərdir. Çünki bu dünyada hamıza bəxş olunan bir ömür payı var. Ömür yolunu müəyyən müddət sonra hamı başa vuracaq. Bu mənada insanın dünyada, həyatda ən gözəl şəkildə əlvida deməyinin adıdır şəhidlik adı, uca zirvədir şəhidlik adı. Allah, vətən və millət yolunda öz istəyilə canından keçməyə razı olan insanların fəth elədiyi ən yüksək, şərəfli zirvədir şəhid olmaq. Xalq tərəfindən qərinələr, əsrlər keçməsinə baxmayaraq əsla unudulmayan insanlardır şəhidlər, bizim fəxrimizdir şəhidlər. Tarix boyu inanan, milləti zəfərdən zəfərə aparan səbəb və vətənə xidmət etmək və şəhid olmaq arzusu olmuşdur. Canlarından keçməklə xalqın qəhrəmanlıq dastanını, azadlığı canı ilə qazanıb, qanı ilə yazanlardır şəhidlər. Məhz onların canı və qanı hesabına qazandıqları azadlıq və müstəqillik xalq tərəfindən heç bir zaman unudulmur. Ona görə ki, şəhidlər xalqın kimliyini, mənliyini qoruyan insanlardır. Söz verilir şagirdlərimizdən Firuzəyə. Buyur Firuzə, sən buyur. Gəl qabaqda. Salam, ey vətənimin qeyrətli igidləri, zəfər müjdəçiləri, ərənləri, ərləri, Xocalının yanvarın qisasını aldınız, tarix yazıb əbədi tarixlərdə qaldınız. Qələbəyə gedirdi Azərbaycan əskəri, Azərbaycan unutmaz igidləri, ərləri, Azadlıq amalınız qəlbinizdə dolandı, bu vətənin torpağı qanınızla bulandı. Sizlərlə fəxr edirik, ey qəhrəman ərənlər, sizdən qeyrət öyrənir sizdən sonra gələnlər. Bir daha ucaltdınız ulu türkün adını, başı uca etdiniz vətənin övladını. Çox sağ olun. Bu şeir Qoşablaq icması üzvlərindən özü də hazırda burada iştirak edən Rüstəm müəllimin şeiri idi. Çox sağ olun Rüstəm müəllim. Təbrizə qüvvət. Nəsə demək istəyirsinizsə çıxış üçün buyurun. Salam elimizin, babamızın gözəl insanları. Şəhidlər ölməz, vətən bölünməz deyiblər. 44 günlük müharibədə 30 illik işğalda qalmış torpaqlarımızı bizim igid əskərlərimiz, igid oğullarımız o çətin yalçın qayaları dişi ilə, dırnağı ilə dırmaşaraq vəhşi düşməni torpaqlarımızdan qovdular.
Ona görə də bütün şəhid anaları, şəhid bacıları, şəhid yoldaşları, şəhid balaları qarşısında hamımız baş əyirik, bütün ömrümüz boyu onlara minnətdarıq, borcluyuq. Dünyanın hər yerində 50 milyonluq Azərbaycanlı bununla qürur duyur, fəxr edir. Ona görə də şəhidlərimiz bizim canımızdır, ürəyimizdir, qanımızdır. Onlar bizim üç rəngli bayrağımızı çox uca zirvələrdə dalğalandırdılar. Onlara minnətdarıq. Dünya durduqca şəhidlərimiz yaşayacaqdır. Sağ olun. Çox sağ olun, Müstəmin. Onlar bir xalq qəhrəmanı olaraq zəncirləri qıraraq, zülmətləri yararaq, xalqı işıqlı sabaha aparan, ölümləri ilə ölməzlik qazanan əbədiyə tək qovuşmuş, bəxtiyar insanlardır. Ölüm əslində yoxluq və heçlik deyil, əbədi diyara səfərdir. Əbədi diyara səfərdən sonra çoxları, çox az müddətli olsa da, dünyaya yenidən qayıtmaq və xeyrxah, salih əməllər işlətmək istəyəcəklər. Ancaq şəhidlər yenidən dünyaya qayıdaraq bir daha şəhid olmaq arzulayacaqlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Vətən uğrunda canından keçən bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik və şeirini demək üçün sözü verək İl Günə. Bu qızımız desin. Asiya xanım şeir deyəcək bizə. Aska basın o torpağa, orada şəhid nəfəsi var. Qan qarışmış o palçıqda, sönmüş şəhid nəfəsi var. Qurban olun, yavaş gəlin. O dağlarda, o daşlarda, qara şallı bir ananın, dağlar boyda yarası var. Qurban olum, ana torpaq, baş qucaqla sən balanı. Güllə dəymiş şəhidimin, evdə çörpə balası var. Bütöv olmuş vətənimin, yarsız qalmış gəlini var. Gecə yarı yuxusunda, ata deyən çörpəsi var. Asta deyin, asta gülün. Yavaş çalın siqnalları, bir atanın, bir ananın, bala deyən naləsi var. Allah şəhərlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Çox sağ olun, Allah, çox sağ olun, ürəyinə qədər. Bugün burada, əlbəttə bütün şəhidlər bizim üçün əzizdir, əlbəttə bütün şəhidlərin ruhu qarşısında baş əyirik, amma bugünkü tədbirimizdə iki şəhidimizin məzarı yan-yanadır və çoxlarımız bilirik, bilməyənlərimiz də bilək ki, hər iki şəhid eyni gündə, eyni ərazidə şəhid olubdur və eyni ərazidə də torpağa tapşırılıbdır. Bu şəhidlərdən biri Batır Sovet oğlu Qarayevdir. Mən onun həyatı haqqında əlbəttə ətraflı danışmaq niyyətində deyiləm, amma çox qısaca istəyirəm ki, tədbir iştirakçılarına məlumat verim. Şəhid Batır Sovet oğlu Qarayev 15 noyabr 1974-cü il tarixində Qırğızistan Respublikasının Qaravan rayon Karl Marx ərazisində anadan olmuşdur. 1990-cı ildə ailəsi ilə birlikdə İsmailiyyə köçmüş və Girk kəndində məskunlaşmışdır. 1992-ci ildə hərbi xidmətə yola düşmüş, 1993-cü ildə isə Ağdam rayonu uğrunda gedən həmin o şiddətli qanlı döyüşlərdə iştirak eləmişdir və 05 iyul 1993-cü il tarixində Ağdamın Şelli kəndi uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Şəhidin adını əbədləşdirmək üçün Gir kənd tam orta məktəbi onun adına verilmiş, həmçinin Gir kənd ərazisində bulaq inşa olunmuşdur. Allah da Allah şəhidimizə rəhmət eləsin, yaxınlarına başı sağ olsun. Söz demək üçün buyursun Elgin. Elgin, buyursun. Haq yolundan dönməz oldu, ulduzlar tək sönməz oldu, zirvələrdən enməz oldu, şəhidlərim ölmədilər. Tarix yazdı bizlər üçün, bu dünyadan yığıb köçün, can verdilər vətən üçün, şəhidlərim ölmədilər. Komandandan əmr aldılar, anda sadiq düz qaldılar, düşmənlərdən öc aldılar, şəhidlərim ölmədilər. Qarabağa yollandılar, qələbədən pay aldılar, göyçəmizə iz saldılar, şəhidlərim ölmədilər. Nərimanam qürurluyam, mən də vətənin oğluyam, sizə əbədi borçluyam, şəhidlərim ölmədilər. Çox sağ olun. Bu şeir isə yenə Qoşablar Ritmasının yazarlarından olan Nəriman müəllimin şeiridir. Müəyyən səbəblərdən bugün burada iştirak edə bilmir, təbinə qüvvət. Və eyni zamanda şəhid Azər
Mürsalov Əsgəroğlu. Onun həyatı haqqında da istərdim qısaca sizlərə məlumat verim. Mürsalov Azər Əsgəroğlu 9 may 1972-ci ildə Göyçə mahalında Basar Keçər rayonunun Qoşabulaq kəndində anadan olmuşdur. Ermənistan ərazisindən azərbaycanlılar deportasiya olunduğu üçün 1988-ci ildə Şimali rayonunun Kəlbənd kəndinə köçürlər ailəsi ilə birlikdə. 1993-cü ilin aprelin 7-sində cəhviyyə yola düşür. 5 iyul 1993-cü ildə Ağdam rayon Şelli kəndi onunda gedən döyüşlərdə həlak olur şəhidimiz. Kəlbənd kənd tam orta məktəbi şəhidimizin adını daşıyır. Orta məktəbi doğulduğu kənddə bitirmiş. Əskəri xidmətini Rusiyada başa vurduqdan sonra geriyə vətənə dönmüşdür. Geri dönən vaxtda artıq ermənilər xalqımızın nümayəndələrini yaşadıqları atababa yurdundan qovurdular. Kim hara gəldi başını götürüb didərgin düşürdü. Didərgin düşmüş insanlar arasında onun da valideynləri var idi. Onun valideynləri böyük zülümlərlə İsmaili rayonunun Kəlbənd kəndində məskunlaşmışdır. Azər ermənilərin bu xəyanətindən çox məyus olmuş və ilk fürsətdə könüllü olaraq cəhbəyə yola düşmüşdür. Ağdamda vuruşan qəhrəman əsgərlərimizə qoşulmuşdur. Özünün cəsarəti son dərəcə dirbaşlığı ilə seçilmişdir. Batalyon komandiri ondan hədsiz dərəcədə razı olduğunu bildirmiş və onu bir neçə günlük istirahətə buraxmışdır. Azər evlərinə gəlmiş, əzizləri qohum əqrəbası ilə görüşmüş. Sonra cəhbəyə qayıdarkən sanki ürəyinə nəsə damıbmış kimi əkdiyi qızıl gül kollarını həyat yoldaşına göstərərək ölsəm əgər bu güllərdən gətirib qəbrimin üstünə qoyarsan demişdi və onunla vidalaşıb cəhbiyə qayıtmışdı. Ağdamın Şelli kəndində ağır döyüşlər gedirdi. Düşmənin arxasına keçmək, ona arxadan zərbə vurmaq lazım idi. Azər qorxmadan bu ağır əməliyyatı özlərinə götürmüşdü. Əməliyyatı layiqincə yerinə yetirmişdi. Azərin qəribə taliyi olub, Göyçədə doğulub, Qarabağda şəhid olub, son mənzilə isə İsmaillidə yola salınıb. Görünür, bu da bir taliyidir, həm də qürurlu bir taliyidir. Və ikinci Qarabağ savaşı, vətən müharibəsi zamanı bütün şəhidlərimiz kimi Azər Mürsəlovun da qisası alındı. Bugün onun da ruhu şaddır, çünki uğrunda canını verdiyi vətən torpağı düşmən tapdağından azad olundu, öz müstəqilliyini elan elədi. Asının yazarlarından olan Rasim Əzablının şahidlərimiz haqqında yazdığı bir şiir səsləndirmək istəyərdim. Doğuldunuz vətən üçün, el üçün, könüllərdə yel saldınız. Şəhidlər, hünər meydanında oldunuz üstün, adınız tarixə düşdü şəhidlər. Dikətdiniz el obanın başını, əziz tutduz torpağını daşını, azad etdiniz candan əziz Şuşanı, ucaltdınız al bayrağı, şəhidlər. Qorxu bilmədiniz bir aslan kimi, səs saldı nərəniz cahana kimi, tanındıq dünyada igid xalq kimi, sizin hünəriniz oldu, şəhidlər. Rasim Əzablıyam, eldən razıyam, yurdumdan, obamdan dəyər alıram. Demərəm kimsədən mən ucadayam, oldunuz hər kəsdən uca şəhidlər. Həqiqətən də Rasim əmimizin, Rasim qardaşımızın dediyi kimi, yer üzündə şəhid adından uca, şəhid adından yüksək, heç bir ad yoxdur. Hamımız şəhidlərimizin ruhu qarşısında baş əyirik. Onların qarşısındakı borcumuz heç vaxt ödənilə bilməz. Bizim eləyə biləcəyimiz şəhidlərimiz üçün nə ola bilər? Əlbəttə, daima onların ruhunu əziz tutmaq, onların xatirəsini yaşatmaq, onları nə qədər ki bizdən sonra gələcək nəsillər var, həmən nəsillərə layiqincə olduğu kimi tanıtmaq. Hər birinizə təşəkkür edirəm. Çox sağ olun, çox var olun. Allah razı olsun. Xahiş edirəm, biz dua verək onların ruhuna, ondan sonra da alışalım. Rəhmanlahım mən qariya surətil Fatihə. Bismillahirrahmanirrahim, elhamdülillah, rəhmanlahım, rəhmanirrahim, maliki yorun, cüddini yərkənə, qudurəl yərkənə istəyəm, ehtinəs sıratəl müstəqim, sıratəl rəzinə, nəmtənbəlim, qeyrül məvzi vələyim, vələzudalim. Bismillahirrahmanirrahim, qulhu vallahu həb, Allah sanır. Ləm yələf və ləm yələf və ləm yəkülləhə fəvənə. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Varsa başqa söz demək istəyən?
Alice, söz deyir. Bəlkə şəhid oğlu kimsə. Qoy desin. Qoy gəlsin. Oğlunu çağır, oğlunu yanına çağır. Allah rəhmət eləsin. Yaxın. Şəhidlərimizə Allah rəhmət eləsin. Sizlərə can sağlığı versin. Sağ ol. Oğluna ver, oğluna danışır. Allah şəhidlərimizə rəhmət eləsin. Əmək keçən hər kəsə təşəkkür edirəm. Allah sizdən razı olsun. Sağ olun. Mansur qardaşımız da sağ olsun. Zakir qardaşımız sağ olsun. Allah bütün qardaşların canını sağ eləsin. Bu işdə ən ağır yükləri öz zərərini götürüblər. Allah onların əziyyətindən belə bu şəhidlərin balaları üçün gözəl günlərə qismət eləsin. Var olsunlar. Sağ olsunlar. Burada əziyyət keçən hər birinizə minnətdarım yenə də. Bu tədbirin iştirakında, bu tədbiri ərsə gətirməyinizdə hər birinizdən var olun. Hər biriniz, Kamal, Qazi qardaşımız, Qurban, sizlərin qarşısına yenə də biz şəhidlər o dünyasını, o dünyada öz işlərini görüb. Ancaq siz mümkün günü o şəhidlikdən nətər deyin. Ona bərabər siz bizim üçün əzizsiniz. Onlara bərabər inandırım Allaha. Siz bu ayaq üstə durub gəldiyimiz, qoyduğumuz torpaqda mənim. Sizlərin əziyyəti çox böyük olub. Allah sizləri var eləsin. Şəhidlərimizə də yenə deyirəm. Allahdan rəhmət edirəm. Sağ olun. Var olun. Tədbirə gəldiyinizə görə, tədbirə qatıldığınıza görə. Çox sağ olun. Bizim şəhidlərimizin rəsmləri əks olunubdur. Həmin şəhidlər barəsində mən istərdim ki, çox qısaca məlumat verim. Gecəm bir şəkildə. Bəli, deməli, şəhidlərimizdən biri Məmmədov Cavad Səfiyyə. 25 May 1980-ci ildə Vardeniz rayonunun Qoşablaq kəndində anadır. 86-1988-ci illərdə Qoşablaq kənd tomata məktəbində təhsil almışdır. 1988-ci ildə Azərbaycanlıların məcburi köçürülməsi nəticəsində İsmaili rayonunda yaşamağa başlamış və təhsilini də Qalacaq kənd tam orta məktəbində davam elətdirmişdir. 1996-2001-ci illərdə Gəncə kənd təsərrüfatı institutunu bitirmişdir. Məmmədov Cavad, Mərd, Qorxmaz vətənlə dövlətlə bağlı biridir. Hərbi xidmətdən təxris olunduqdan sonra 2005-2008-ci illərdə Sultankənd kənd tam orta məktəbində müəllim kimi fəaliyyət göstərmiş və kollektivin nüfuzunu hörmətini qazanmışdır. Məmmədov Cavad 14 iyul 2020-ci ildə Polad Həşimovun şəhid olmasına dözməyib könüllü orduya yazılır. Sentyabr ayının 20-si o Göranboy rayonunun aşağı Ağzakənd kəndində ön cəhdədə vətən uğrunda mübarizəyə çağırılır. Çağırılan zaman işdə olmasına baxmayaraq dərhal hərbi komissarlığa yollanır. Orada qardaşları qarşılayır Cavadı və döyüşə yola salır. Şəhidlərimiz çoxdur, hazır olun. Özünüzə yaxşı baxın, hər an hər şey ola bilər deyərək telefon danışıqlarında öz yaxınlarına müraciət edir. Cavad Məmmədov Murovdağda Ballıqaya yüksəkliyi uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuş. Sentyabr ayının 29-u
Göygöl Şəhidlər xiyabanında dəfn olunmuşdur. Ölümdən sonra döyüş meydanında göstərdiyi igidliyə görə vətən uğrunda medali ilə təltif olunmuşdur. Evliydi, iki övladı var və övladları biz şəhid övladıyıq, bizim atamız şəhiddir deyərək onunla haqlı fəxarət hissi duyurlar. Şəhidlərimizdən bir digəri Teymur Əliyev İmam oğlu. Teymur Əliyev 26 mart 1991-ci ildə Göygöl rayonunun Toğanalı kəndində anadan olub. Əslən Göygöl rayonunun Küllar kəndindəndir. 2020-ci il Tovuz döyüşlərindən sonra iyul-sentyabr aylarında səfərbər olunan Teymur Əliyev sentyabr ayında cəbhəyə çağırılmışdır. Azərbaycan ordusunun əsgəri olan Teymur Əliyev 2020-ci ilin sentyabrın 27-sində Azərbaycan Sülhli Qüvvələri tərəfindən Ermənistan işğal altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsində iştirak etmişdir. Cəbrayılın, Füzulinin və Xocavəndin azadlıq uğrunda gedən döyüşlərdə vuruşmuşdur. Ailəsi ilə sonuncu dəfə 7 oktyabr tarixində əlaqə saxlayan Teymur Əliyev Hadrut istiqamətində döyüş tapşırığını yerinə yetirərkən həlak olmuşdur. Uzun müddət nəşi tapıla bilməmiş, 14 dekabr 2020-ci ildə Göygöl rayon Şəhidlər xiyabanında torpağa tapşırılmışdır. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin